Salam əziz kanalımızın izləyiciləri. Bu gün biz sizinlə İspan oyunu adlı bir başlanğıc ilə tanış olacağıq və həmin başlanğın daxilində bir variant vardır ki, onun adı Ağalarov variantıdır. Bəli, mənim soyadımı daşıyır, çünki bu variantı fikirləşən soydaşımız, fəxrimiz, sessəri şahmat ustası Həbib Ağalarov mənim ataMDır. Bəli və ə, bu variant necə yaranır və ümumiyyətlə İspan oyunu hansı gedişlərdən sonra yaranır? Ağlar ilk ə, gedişini E4 piyada E4, yəni şah piyadan başlanıcı belə başlayır. Qaralar da E5 oynayır. Ağlar öz atı ilə F3-dən E5-ə piyadaya hücum edir. Qaralar isə öz ə, növbəsində o piyadanı at ilə qoruyur. Və burada fil e5. Məs bu gediş İspan oyunu adını daşıyır. Əxaricdə, e, Avropada Rui Lopez adında daşır, çünki bunu fikirləşən İspaniyalı şahmatçının adıdır. Amma ümmetlə şahmat ədəbiyyatında, e, bizim SNG ölkələrdə, SSR ölkələrdə e, İspan oyunu adını daşır. Və burada piyada a6 Morfi müdafiəsi Bəli, bu variant Morfi müdafiəsi adlanır və bu çox da oynanılır. Və burada biz ə, uşaqlara məsləhət veririk ki, atı vursunlar və qaralar burada D piyadası ilə vurmalıdır. Belə yaxşı hesablanır, çünki belə B7 vursa C6-nı həm A piyada strukturu bərbad, həm A... A6-dakı piyada təcrid olunmuş tənha piyada, həm filin qabağı kəsli, fil oyuna çıxa bilmir, həm vəzirin qabağı kəsli. Ona görə burda məsləhətdir, D piyadası vursun, qaralar belə vuracaq. Və e, D3. Bax, məs bu e, gediş, bu e, D3 gedişi, bunun adı 5-ci gedişin adı, ağların variantı bunu bu kitablarda bazalarda yoxdur, hələ də yoxdur. Belə at daşımır. Ona görə bunu biz, biz Ağalar adını vermişik və nəşrə hazırlamışıq materialları ofisial olaraq ki bu dərç olunsun. İndi burada ümumiyyətlə ağlar necə oynayır? Teoriya görə D4, yəni dəyişmə variantı exchange variant. Yəni burada qaralar vurur piyadası ilə ağların piyadasını ağ ağlar, və ağlar vurur. Qaralar vurur, ağlar vurur və burada vəziyyət həçəkə. Heç bax, fil D6. Burada biz açsaq təhlili görəcəyik ki, vəziyyət 0 0. Bəli, yuxarıda görürsüz ki, işıqlandırıram. 0 0 ölü nöqtə. Yəni ki, burada e, vəziyyəti udmaq çox çətindir və mən uşaqlara e, bunu o məsləhət görə bilmərəm ki, belə oyna. Yəni ki, d4 oyna, sonra orada nəsə qalib yələrsən, udarsan desəm yalan olar. Ona görə mən demirəm bu d4 gedişini oynayın, amma oynayanların sayı həddindən çox artıqdır. Və burada ikinci variant ...kala kurma... ...bu en debde olan gedişlerden hesaplanır... ...bu gediş iki... ...at beşinci gediş ümmət də ədəbiyyatda fisher variantı kimi adlanır bu. Həm də ki bu variant barren grant adı ilə platformalarda məşhurdur. Amma bizim tərəflərimizdə buna fisher variantı deyilir. Və bunu da məslət görmürəm niyə görə? Çünki bu uşaqlar üçün biraz təhlükəlidir. Burada uşaqlar çaşıb səhv edib ətsələr bir səf ani səf yəni məğlubiyyətə aparar. Çünki bax fil g4 bağlama və bu bağlamanın altında çox, yəni gözləmək lazımdır. Budakı sıxıcıdır bir az. Yəni bu psixologiyasına təsir edir. Çünki bu atəçəyə gedə bilmir, piyadanı vura bilmir. Nə qədər də oturub dössün. H3 oynasalar ki, fili qovmaq üçün, fil qaçmayacaq. Fil burada dəmir kim idi? Fil burada çox a polad kimidir, çox bərk öz mövqeyini tutub və piyada h5. Yəni soruşsasınız ki, bes piyada fili vurmur? Ə məsləhət deyil, çünki piyada fili vursa ağlar uduza bilər. Çünki orada qaraların piyadası da vurur və h şah qulü hətta açılır. Orada vəzir də hoppanır və mat vəziyyət yaranır. Və görürsüz ki, qaralar atı verdi, amma ə fili verir də daha doğrusu və atı qaytarmaq istəyir. Yəni 3 piyadanı verir və deyir ki, 3 piyada onsuz da qaytarılır. Yəni mən burada udmuzuram, onsuz da fil verib atı alacam ən azından, amma bəlkə də mat verdim. Alınan da bilər çünki at kaçsa, ağlar atı vermək istəməsə və kaçırtsa atı, o vaxtı vəzir gəlir H4-ə və burada mat təhlükəsi yaranır. Tutun belə bir gedişə mat indi mütləq belə gediş olmamalıdır. O belə gediş G3 olsa da matdır. Yəni ya da ki, top kaçaq, yol açar orada hardasa. Amma o vaxtı biz dərhal vura da bilərik. Sonra fil C5 gedişini gəlib daha da hücumları artırıb və sonra da belə vurub yenə də mat verə bilərik. Bu böyük bir problem deyil qaralar üçün, çünki belə ağır artilleriya, yəni ağır fiqurlar hamısı Ə, gücünə düşüb və hücuma keçir. Ə, yenə də üzrlü hesab edin. İnternet bizi bağlantı biraz ə, işimizi işimizə əngəl törətmək istirir və şah və mat, bax belə. Yəni biz başa düşdük ki, burada ə piyada h üç piyadas fili vursa fəlakət baş verir, problem baş verir. Ona görə vurmasalar da uşaqlar nə qədər otursun dössün. Vezir otərəfə kaçan kimi atı vurub qalaqurmasının pozacaq və burada qalaqurma pis vəziyyətə gələcək. Ona görə deyirəm uşaqlara ki, uşaqlar siz burada qalaqurma ilə tələsməyin. 1-D3 oynayın, ağalara variantı. Sonra Fisher variantına keçid alın. Dünya çempionu Fischer bu gedişi Kala Kurmanı oynayanda bilirdi ki, o bağlamanın altında dözəcək, psixologiyası bunu təbəll edirdi. Amma uşaqlar burada səhv buraxa bilər, ona görə yaxşısı, yaxşısı burada oynayacaq D3. Baq D3, bax belə. Və indi fili yələb bağlama etsə, Bu bağlama kimi hesab olunmayacaq, çünki biz h3 oynaya bilərik rahatcasına. Çünki burada qala qoruma yoxdur, top h xəttindədir və burada h5 gedişi alınmır. Çünki ağlar vuracaq fili, qaralar də vuranda belə qaraların topu itəcək. Top zərbə altındadır. Yenə də siz üzrlü hesab edin çünki ə, arada internet bağlantısı bizə mane olur. Bax belə ağlar burada odur. Böyük bir ə, keyfiyyətə sahib olurlar və maddi üstünlük qazanırlar. Yaxşı. Bəs ə, H5 oynama masalar, fil kaçsa, fil kaçsa H5-ə. O vaxtı piyada G4 piyada gəlir qabağa, orada qala qurma yox, qorxmaq lazım deyil. Fil orda qaçmalıdır və o vaxtı fil qaçandan sonra g6-ya at rahatçasına piyadanı vurur. At piyadasını vurur. Bəli, bax belə. Gəldişlər biraz elə bil ki, gecikir, e, geciktirmə var. Çünki bu gün internet e, heç də e, yaxşı ə iş göstərmir. Bunu biz başa düşdük və keçid alağ növbəti variantda fil atı vurursa vəzir vurur. Bax belə. Burda da vəzir çox yaxşı inkişaf olunur, problem yoxdur. Və indi baxaq başqa bir variantda. Bəs olmazmı ki, dərhal vurmaq? Yəni ki, bu d3 ya da ki kala qurma etmədən olmazmı ki atla dərhal piyadanı vurmaq soruşsasız? Yox, olmaz, çünki burada vəzir d4 kimi bir gediş var. Onsuz da 2qat hücum və piyada qaytarılır. Yəni at qaçacaq, piyadanı qaytaracaqlar qaralar. Şah, şah qaçsa kala qurmasız qalarlar. Ya da ki, bundan sonra vəzir e2 gəlsə vəzirə 2 gəlirsə, orada vəzir vur E2, şah vur E2 və kalakruması yəni də pozulur və ağların vəziyyəti burada heç də yaxşı olmur. Ağlar burada əziyyət çəkir. Ha, ha, baxın belə. Belə bir vəziyyət tək də ürəyə can vəziyyət deyil ağlar üçün. Ona görə məsləhət görmürəm ki, uşaqlar üçün mh, fili fil ilə atı dəyişdirib də Piyada vuranda, D piyadası vuranda, dərhal piyadanı vurmaq məsələc görmürəm, çünki orada belə gedişdə var əslində. Vəzir e7 kimi bir gedişdə var. Amma mən ondan ə, orada da düzlük problemlər yaranır. Şah qul xətti üzrə şah qala qurmasızdı deyənəm. Və mən ondan isə d4 fil vəzir d4 gedişi yaxşı görürəm. İndi belə variantə gəlmişik ki, d3 gedişini oynayaq. d3-dən sonra əgər ləri qaralar fikirləşsə ki, biz piyadanı vura bilmirik, vəzir nə edəcə? İndi yox, çünki bax h6 tutalım və at vurdu. İndi vəzir gəlsə d4-ə, piyada artıq qorunub, qabaqca d3-ünə e4 qorunub və at qaçır. Sadəcə fürs, piyada qalır ağlarda və at vəzirə hücum edir, vəzir qaçır yerinə və piyadası ağlarda qaldı. Ağlar belə bir balaca D3 gedişi ilə o piyadanı udabildilər. Və indi o E5-dəki piyadasını verməmək üçün qaralar F6 gedişi oynamalıdılar. F6 ki piyada piyadanı qorusun, belə güclü hesablanır. E, Fiqurun vəzifəsi deyil ki, piyadanı qorusun, fiqur öz işinə məşğul olmalıdır. Amma əgər belə piyada müdafiə etsə, biz bilirik ki, Damiano müdafiəsi kimi bir e, başlanğıc var. At vurur E5 piyada vurur, amma burada dərhal düzgün deyil bunu etmək. Məsləhət deyil, çünki D7 piyadası kaçıb oyana şah qaça bilər. Amma ümumiyyətlə belə oyun alınar bilər. Yəni yavaş yavaş biz hələ bir e, e, temp ilə e, oyunun tərzinə dəyişdirə bilərik yəni sonra belə. Yəni problemlər yarada bilərik çünki burada arxanaların kompleksi yaranıb, zəif zəif xanaların kompleksi və diaqonalar. Şah orada qala qorumasız bu qədər fiqur, kalan fiqur yaradıb işsiz, vəzifəsiz və problem ola bilər. Və indi mən sizə məs bu D3 gedişini sübut olaraq göstərim ki, bizim şagirtimiz Aydin Şahpələngov 2017-ci ildə 5 il öncə yaxın keçmişdə Makedoniyada Avropa Olimpiadasında oynayıb və orada çox güclü bir şah matına udmuşdur. Məs o gedişi ilə onu biz gələn dərslərdə müzakirə edəcəyik. Qalakon etsək, burada ə, onun adı var. Görürsüz ki, adı çıxır solda. Mən burada gələcəm ə, D4. Bu variantında adı var. Exchange variant, dəyişmə variantı. Atla vuracam. Bunun da adı var ha amma bu d3-ü gələcəm hər şey sönəcəy çünki bunun adı rəsmi olaraq bazalarda və kitablarda yoxdur və biz bunu ağalaro variantı kimi adlandırmışıq və bunun üstünə düşmüşük ki bunu nəşr edək bunu rəsmi olaraq bu ad ilə tanadaq. Demə bu gün bu qədər. Sağ olun.